rejimi işğalı altında saxladığı Güney Türkmənistanda soydaşlarımızın Xəzərdən əldə etdikləri kürünü bir zamanlar haram elan etmişdi. Belə olduğu halda isə uzunburun balıq adlandırılan balıq növünü və ondan alınan kürünü türkmənlər ancaq özləri yeyir və ətraf ölkələrə satırdılar. İşsiz olan türkmənlər ailələrini bu yolla dolandırırdılar. Rejim türkmənlərin kürüdən çox pul qazandıqlarını görüb, bunu onların əlindən aldı. Fars rejimi türkmənlərin bir daha Xəzərdən kürü toplamalarını və satmalarını qadağan etdi. Bu işlə məşğul olan türkmənləri isə ölümə məhkum edib. Bölgədən əldə etdiyimiz bilgiyə görə, ötən günlərdə rejimin məmurlarının açdığı atəş nəticəsində kürü toplamaqla məşğul olan Məhəmməd Qılıç adlı bir türkmən soydaşımız həlak olub. Bölgə əhalisinin dediyinə görə, Məhəmməd Qılıç öldürülənlərdən sadəcə biridir. Rejim bölgədə tez-tez balıqçılıqla və kürü toplamaqla məşğul olan türkmən soydaşlarımıza atəş açaraq onların ölümünə səbəb olur. Göründüyü kimi, İran rejimi işğalı altında saxladığı türklərin sərvətini taladığı bəs deyilmiş kimi, rahatlıqla o insanların canına da qıyır. İran rejiminin bilərək qurutduğu Urmu gölü seçki qabağı yenidən yetkililərin gündəminə gəldi. Hələ Cumhurbaşqanı seçilməmişdən öncə qurumaqda olan Urmu gölünü qurtaracağını bildirən, hətta daha da irəli gedərək bu gölü göz yaşlarımla dolduraram, amma qurumağa qoymaram deyən Həsən Ruhani indi gölün qurumasının günahkarını Güney Azərbaycan türkləri olduğunu bildirib. Hakimiyyətə gəldikdən sonra verdiyi heç bir vədə əməl etməyən Ruhani öz Twitter hesabından etdiyi açıqlamada gölün qurumasını dövlətin deyil, gölün ətrafında yaşayanların diqqətsizliyindən olduğunu bildirib. Urmu gölünün qurumağını millətimizin günahı bilən Həsən Ruhani, görəsən Urmu gölünün qurudulmasına qarşı çıxan və buna görə də bugün onun rəhbərlik etdiyi işğalçı dövlətin zindanlarında olan onlarla Azərbaycan türkünün varlığından xəbərdardırmı? İran rejiminin dəstəyi ilə mühacir kürdlər Urmu şəhərində mərkəzi küçələrdə bahar bayramı ilə bağlı göstərilər keçirdi. Güney Azərbaycanın qərb bölgəsinə İraq və Suriyadan gətirilib yerləşdirilən kürdlər bir müddət sonra Azərbaycan torpaqlarını öz torpaqları olaraq mənimsədilər. Rejimin böyük dəstəyi ilə bu gündə Urmuda göstərilər keçirərək Urmunun sahibləri kimi özlərinə aparırlar. Bundan başqa kürdlər Sənəndən şəhərində də göstərilər keçirərək qəbul edilməmiş bayraqlarını açmış və eyləmlər təşkil etmişdilər. Güney Azərbaycanda millətimizin adi toy mərasimini belə öz gələnəkləri ilə keçirməsinə imkan verməyən rejim, kürdlərin eyləmlər keçirməsinə və toplantılar təşkil etməsinə nəinki qarşı çıxır, əksinə tam dəstək verir. Kürdləri maşa kimi istifadə edən Fars rejimi bununla da türklərə qarşı bölgədə yeni bir cəbhə qurur. İran rejiminin bütün cəhdlərinə baxmayaraq Oğuz bayramında yenə də güneyli soydaşlarımız Quzey Azərbaycana üz tutdu. Hər il olduğu kimi bu ildə onlarla soydaşımız baharı İranın əmr etdiyi kimi Ermənistanda deyil, öz vətənlərində, Quzey Azərbaycanda qarşılamağa üstünlük verdilər. Vətənin güney tayından Quzey tayına üz tutan soydaşlarımız qardaşları tərəfindən böyük sevinç və coşqu ilə qarşılandı. Quzey Azərbaycanın başkənti Bakıda düzənlənən bahar şənliklərində güneylik quzeyli soydaşlarımız birgə baharı qarşıladılar, deyib güldülər, əyləndilər. Xatırladaq ki, İran rejimi bahar bayramında güneyli soydaşlarımızın Quzey Azərbaycan və Türkiyəyə deyil, işğalçı Ermənistana getmələri üçün bütün şəraiti yaratmasına və buna insanları məcbur etməsinə baxmayaraq, soydaşlarımız Oğuz bayramını Türkiyə və Quzey Azərbaycanda keçirdilər.